Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Kanalımıza müraciət edən İmişli rayon sakini Rahim Həşimov bildirir ki, yaşadıkları Əliyetməzli kəndində işıq transformatoru yoxdur. Sakinlər öz bacardıkları formada işıq çəkərək evlərini aydınlatmağa çalışır. Bundan əlavə, qazın olmadığından və buna görə də odundan istifadə etdiyini qeyd edirlər. Vətəndaş əlavə edir ki, bundan başqa kəndin yolları pis vəziyyətdədir. Yağış yağan kimi yollarda gölməçələr yaranır və onlar gediş-gəlişə maneə törədir. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir və yaşadıkları kəndin problemlərinin həll olunmasını xahiş edir. Baxın, qaz yoxdur deyin, bu odun istifadə edirik. Odun, gelin. Bax, budur, bu təzə binələ işıqları, hamı öz tapı çəkir və işıq idarəsinin bir dənə bundan xəbəri yoxdur. Özümüz çəkmişik, yəni bu yararsız stolvalardır. Bizim işıq stolbağımızdır, bax bu. Əl çatır, əlin uzadırsa əl çatır. Buna baxın. Bərbat aldadır. Buna baxın, əlim çatır. Hamı özləri öz sahətinə düzəldib. Heç kim baxmır, kim ətər işıq stolbaları gedir. Bu yolumuzdur, hələ bu quru vaxtıdır. Yağış yağanda burada mümkün görüb getmək. Bu batdağa baxın. Yolumuzdur bu. Yağış yağanda burada mümkün görüb gəzmək, getmək. Burada yağış yağanda kətdə balotlu ilə gəlirsən. Yolumuz bərbərt haldadır. Qazımız yox. Nəsə gedib bir odun qıranda da təbiəti mühafizə gəlir. Cəmatı iştirak eləyir. Yola baxın, yola. Quru vaxtıdır, hələ yağış yağanda burada vəbşi mümkün deyil gəzmək.